Mart ayının 31-də Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horadiz Sərhəd Dəstəsinin xidməti ərazisində Sərhəd Naryadı tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 2 nəfər naməlum şəxsin hərəkəti müşahidə edilib. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən RTV-yə verilən məlumata görə Sərhəd Zastavasının şəxsi heyəti tərəfindən sərhəd pozucularının mümkün hərəkət istiqamətləri qapadılıb və ərazidə təxirəsalınmaz axtarış tədbirləri həyata keçirilib. İrandan Azərbaycan istiqamətində hərəkət edən sərhəd pozucuları sərhəd naryadının dayan əmrinə tabe olmayıb və üzərlərindəki çantanı ataraq geriyə qaçmağa cəhd göstəriblər. Sərhəd pozucularına qarşı dövlət sərhədi haqqında Azərbaycan Respublikası qanununun tələblərinə uyğun olaraq silah tətbiq olunub. Hadisə nəticəsində sərhəd pozucularından biri yaralanıb, digəri reliefin mürəkkəbliyi və əlverişsiz hava şəraitindən yararlanaraq geriyə qaçıb. Yaralı sərhəd pozucusuna sərhədçilər tərəfindən ilkin tibbi yardım göstərildikdən dərhal sonra Füzuli rayon mərkəzi xəstəxanasına təxliyə olunub. Araşdırma zamanı saxlanılan şəxsin İran vətəndaşı Ədilli Ramazan Yusif oğlu olduğu müəyyən edilib. Xidmətə ərazidən 10 kilogram 300 gram narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. Görülmüş tədbirlər nəticəsində narkotik vasitələri götürmək məqsədi ilə xidmətə əraziyə yaxınlaşan Beyləqan rayon Əmirzeydli kənd sakini 1968-ci il təvəllüdlü Atakişi Evrasim Mustafa oğlu və 1-ci Şahsevən kənd sakini 1999-cu il təvəllüdlü Abdullayev Məhəmməd Ramil oğlu saxlanılıb. Faktla bağlı Baş Prokurorluqla birgə əməliyyat istintaq tədbirləri davam etdirilir.